Düzdür, imkan olmuyor. Deyirlər ki, yəni səyahətimlə əlil olduğuma görə icazə vermir. Amma şükürlər olsun ki, bugünü gördüm. Deyirdim sizə ki, mənə heç nə lazım deyil. Mənə bu ev gelib görmək lazımdır. Gözəl qardaşım, Allah sənin də balalarını xoşbəxt eləsin. Sənin də əziyyətin çox oldu mənim bura gəlməyimdə. Allah gözüdər. Allah cənab prezidentimizə deyməsin. Cənab Ali Baş Komandanımıza deyməsin. Devlətimizə, əsgərlərimizə, zabitlərimizə deyməsin. Bu qulumlarda... Mənim hissiyyatım çox böyükdür, həyəcandan. 27-28 ildir görmədiyim torpaqları, itirdiyim torpaqlara qayıtmaq. Bunu danışmaqla təsəvvür eləmək olmur. Hədsiz dərəcədə. Çox həyəcanlıyam, hədsiz dərəcədə çox sevincliyəm. Mən bu kənddə doğulmuşam, Ağdam rayonu Şıxbabalı kəndi. İndi inşallah özümüz gələndə bu kənddə də yəqin ki, devlətdən sonra da özümüzə nə lazımdır şərait quracağıq inşallah. Mənim öz sinif yoldaşımdır bu, İsrail. Bu məndən olanda bir yerdə yaralanmışdı, minaya düşmüşdü. Çox qardaşlarım var, əli qardaşlarım var sinif yoldaşlarımla. Сперва не успели. Сперва 5 часов дали. Потом наши русские пограничники поговорили с Азербайджаном и дали 5 дней. Ну, чуть-чуть успели, чуть-чуть не успели. 30 лет построили этот дом. Половина осталась, а половина отвез. Плакаю, прихожу домой, что буду смотреть. Там мои дети растили, мои внуки растили, а сейчас невозможно ничего. Сейчас у меня нету работы, и сыновей нету работы. А дети уже готовятся ходить отсюда. Хотят в город переехать? Не город, а Россию, куда-нибудь заработать, нету ничего. Еще не понимают, что с нами случилось. Еще никто не понимает. Вот когда удар получит, тогда будем понимать, что случилось это. Вот так живем.